Ayların sultanı Ramazanı yola saldıq. Bəs görəsən, oruç qrafikində qidalanan orqanizm birdən-birə əvvəlki rejimə qayıdanda onda hansı fəsadlar yarana bilər? Bir ay boyunca acılığa və susuzluğa öyrəşmiş bədəni bundan sonra əvvəlki vərdişinə qaytarmaq üçün diqqət edilməli bəzi məqamlar var. Ramazandan sonra əvvəlki yemək vərdişinə sürətlə dönmək orqanizmdə müəyyən problemlərə yol aça bilər. İlk növbədə maddələr mübadiləsini yenidən təşkil etmək və əvvəlki vəziyyətinə qaytarmaq lazımdır. Maddələr mübadiləsini sürətləndirmək üçün gün ərzində 5-6 pay şəklində hər 3 saatdan bir meyvə və süd məhsulları qəbul etmək məsləhətdir. Bu həm qanda şəkəri nizamlayar, həm də çox miqdarda qida qəbulunu önləyər. Mədə-bağırsaq xəstəlikləri üzrə ixtisaslaşmış həkim Elnur Pirəliyev deyir ki, oruç tutanlar Ramazan ayı bitməsinə baxmayaraq qidalanmalarına diqqət etməli, yüksək kalorili yeməklərə yüklənməməlidirlər. Oruçluq günlərindən sonra bizə müraciət edən xəstələr ən çox öt kisəsi sancılarının artması, pankreatit, yəni mədəaltı vəzi xəstəliklərinin artması şəklində başvururlar. Bu da ondan irəli gəlir ki, ona görə yox ki, bunlar bir ay ac qaldı. Bunun təsiridir. Xeyr, bu süreçten sonraki dönemde insanlar yeme içme alışkanlıklarını yanlış bir şekilde yönlendirirler. Mütəxəssislər xüsusi olarak vurguluyor ki, heyvan mənşəli yağlar həzmi çətinləşdirdiyi üçün bitki yağlarına üstünlük vermək daha yaxşı olardı. Həm də qida rasyonumuzda karbohidratdan az, proteindən çox istifadə etməyimiz tövsiyə olunur. Alışma sürecimiz təxmini 3 həftədir. Burada təbii şəkər xəstələri, tansiyon, təzyiq xəstəsi olanlar, daha öncəsindən kolit veya bağırsağında her hansı başka bir fonksiyonal problemi olan xəstələr bu süreci biraz daha uzun yaşayabilir. Məqsədimiz burada yüksek kalorini bir gün içerisinde bölmemek, zaman zaman doymadan, yani yemeğimizden doymadan kalksak hem hazim sistemimizi yüklənməmiş oluruq, hem de bu oruçluq dönemindeki bu sürecimizi daha rahat atlatmış oluruq. Sağlam yaşamağın esas qaydalarından biri olan fiziki məşğuliyyətdən imtina etmək olmaz. Çünkü fiziki aktivlik bağırsaq hərəkətlərini artırır, qanda şəkəri ve xolesterolu azaldır, hem de kilo itirməyə kömək olur. Ramazandan sonraki günlərdə idmanla məşğul olmaq, bədən hərəkətləri etmək, orqanizmi əvvəlki vəziyyətinə gətirməkdə yardımcı olar, həzm prosesini yaxşılaşdırar, kökəlmə riskini aşağı salar. Şəlalə Qaşırnova, Mir Rəsul Cəfərov, ATV Xəbər.